Bakıya müasir plastik konteynerlər gətirilib. Onlar nəinki dizayn, həm də keyfiyyəti ilə seçilir. Zibil yeşiklərinin ilk partiyası artıq Nəsimi, Yasaman, Səbail və Nərimanov rayonlarında bir sıra mərkəzi küçələrdə qurulaşdırılıb. Bu qabların əvvəlkilərindən bir sıra üstünlükləri var. Əvvəllər qapaqsız açıq zibil yeşiklərindən paketlər qazet, kağız kimi zibili uçurur, paketlər ağaclara ilişirdi. Yeni konteynerlər möhkəm bağlanan qapaqlı olduğu üçün zibilin yayılmasının qarşısını alınacaq. Qapaq hermetik bağlandığından həm də pis qoxunun qarşısını alır, həm də bu qutular daha tutumlu və müasir dizayndadır.